Salam dostlar, videoya xoş gəlmisiniz. Bu video biraz fərqlidir. Çünki bu dəfə Günel sinif yoldaşları ilə birlikdə alpaka fermasına gedirik. Fermaya avtobusla getmişdik. Yolda həm mahnı oxuduq, həm də çox güldük. Bu səyahət özü də çox əyləncəli idi. Yəni alpaka görmədən öncə də çox əyləndik. Alpaka fermasına giriş qiymətləri qrup sayına görə dəyişir. Əgər 1-2 nəfər gəlirsinizsə, bir nəfərlik giriş 40 manatdır. 2-dən 5 nəfərə gedir gəlsəniz, bir nəfər üçün 35 manat ödəyirsiniz. Amma 5 nəfərdən çox olsanız, böyüklər üçün giriş cəmi 25 manatdır. 6 yaşa qədər uşaqlar üçün giriş pulsuzdur. 6 yaşdan 14 yaşa qədər 15 manat. Girişdə bizə bir paket verilir. Bu yemlər alpakalar üçündür və buraya gələn hər kəsə verilir ki, alpakalara öz əlləri ilə yedizdirə bilsinlər. Çox sevimli və maraqlı təcrübədir. Alpakalar sakitcə yaxınlaşıb əlinə yeməyi götürürlər. Burası isə alpakalarla şəkil çəkdirmək üçün ayrılmış xüsusi bir zonadır. Bu məkanda həm yaxınlaşıb alpakaları sevmək olur, həm də istədiyiniz qədər şəkil çəkdirə bilərsiniz. Bu zonada yalnız erkək alpakaları var. Sonda isə Azərbaycanda ilk alpaka fermasını ziyarət etdiyimiz üçün bizə sertifikat verildi. Alpakalardan sonra yolumuzu Abqoraya saldıq. Bura çox sakit, təmiz və dincəlmək üçün möhtəşəm bir məkandır. Məkanın həm görüntüsü, həm də yeməkləri çox xoşumuza gəldi.